Salam, hər vaxtınız xeyir, hörmətlə vətənlərim. Sizinlə bugün bir mühüm hadisəni müzakirə edəcəyik. İsmaillı rayonunun Kəlfərəz kəndinin acınacaqlı durumu videosu paylaşılıb, yəni yayılıb. Bu kənd yəni çox acınacaqlı bir durumdadır. Nə suyu var, nə qazı var, nə işığı var, nə məktəbi var. Nə xəstəxanası var. Uşaqlar, böyüklər çox acınacaqlı durumdadılar. Mən dedikdə ki, Azərbaycanda parlamentdə 124 qoyun oturub və onlar Azərbaycan xalqının dərdi səri ilə maraqlanmırlar. Onlar ancaq ciblərin güdürlər. Bir də ki, başlarında oturan kənd xuda, Xudayarın hakimiyyətdə daha uzun müddətli qalmasını saxlayırlar. Çünki onların işi gücü budur. Onlar istəyirlər ki, hakimiyyətdə İlham Əliyev qalsın. Onun ətrafındakı quldur dəstələri və o 124 quldur xain deputat qalsın. Azərbaycanı belə talasınlar, söksünlər. Pakistanda məktəb tiksinlər. Montenegro'da eşitdiyim kimi Çernogoriya deyirlər Rusçan. Yugoslaviya, keçmiş Yugoslaviyadır. Bir çimərliyi alıblar, komplekslər tikirlər orada. Hamısıdakı, bax, bu xain deputatların, bu Azərbaycan xalqının malını, mülkünü talayan, məhv edən, Azərbaycanın gələcəyini, torpaqlarımızı satan xainlər, hadı kimi, bıdı kimi, dıdı kimi, qıdı kimi, zahid oruç kimi dündüklər, Azərbaycanı talan etməklə məşğuldurlar. Ağızlarında açanda iyi verir ağızlarından. Köpük gəlir ağızlarından, işləri gücləri ancaq Heydər İlham deməkdir. Çünki Heydər İlham xainləri də bunların hesabına, onların hesabına, bir-birinin hesabına Azərbaycanı rahatçasına talan edirlər. Ay hadı bıdı, mıdı, dıdı, siyavuş, qiyavuş, zahid, 124 qoyunsunuz da qoyun. Qoyun yoxu siz, siz bilirsiniz nəsiniz, siz xainsiniz, həşəratsınız. Siz dağıdırsınız Azərbaycanı. Gedin o İsmaillı rayonundakı kəndlərin acınacaqlı durumuna bir baxın siz. Ay xainlər, ay xəyanətkarlar, ay talançılar Azərbaycan xalqının malını, mülkünü talan edib, Azərbaycanlıları əzib, onların malından, mülkündən dağıdıb, gedib xarici ölkələrə yatırdırsınız və İlham deyilən bir Xudayarın arxasında gizlənmişsiniz, çünki o özü banditdir, özü quldurdu. Siz də o quldurun ətrafında Əli Baba və 40 quldur filmində, nağıllarındakı kimi yığışmışsınız bir yerə, Azərbaycanı talan edirsiniz. Mən bugün o İsmaillinin o acınacaqlı durumuna baxdıqda, Kəlfəcər kəndində olan duruma baxdıqda gözümdən yaş axdı. Amma siz vicdansızsınız, siz xəyanətkarsınız, siz ləyaqətsizsiniz. Çünki siz o durumu görmürsünüz. Siz görürsünüz ki, İlham Əliyev oğurluyur, biz də oğurlayaq, Azərbaycanı talan edək. Bax, budur sizin məqsədiniz. Bax, budur sizin xaincəsinə Azərbaycana qarşı etdiyiniz soyqırım Azərbaycan. O körpələrin ayağındakı şapşapları gördünüzmü? Onların əynindəki paltarları gördünüzmü? Xəyanətkarlar, siz Montenegro'da plyaj alırsınız, siz Pakistanda məktəb tikirsiniz, Rusiyanın şəhərlərində sanatoriyalar təmir edirsiniz. Azərbaycanın da o kəndlərində heç bir xəstəxana yox, məktəb yox, insanların suyu yox. Siz nə qədər vicdansızcasına bu xalqı, bu vətəni talan edəcəksiniz? Bax, budur mənim mesajım sizə, gözəl xalqım. Budur. Həmrəylik saatı bu xalqı xilas edəcək. Toplaşın, birləşin, bir-birinizlə bir olun. Bunlar bizdən deyillər. Bunlar xəyanətkardırlar, xaindirlər. Bunlara güvənməyin. Xalqımız özünə güvənməlidir. Özünə güvənməlidir. Çünki Avropalılarla, Amerikalılarla, bu xəyanətkarlarla birləşiblər. Bunlar bizim malımızı, dövlətimizi talan edirlər. Və burada Avropada da bunları təmsil edən bir iki ləyaqətsiz xain var. Onlar da adlarını qoyublar diasporaçı. Talanı daha da güclü şəkildə edirlər. Pulları onların əlləri ilə yuyurlar burada. Çirkli pulları, Azərbaycanın büdcəsindən oğurlanan pulları, həmin o xəyanətkar satqın diasporaçıların əlləri ilə.
Montenegro'da, nə bilim Çexiyada, Slovakiyada, Yugoslaviyanın ölkələrində, Londonda, Amerikada, dünyanın hər yerində artıq biz bunları ifşa etmişik. Dağıdırlar ölkəmizi. Məndən bu qədər, gözəl xalqım. İsmailli'da olan duruma çox acıdım və xahiş edirəm, bunu paylaşın, işıqlandırın. Bu vicdansız, xain, satqın, talançı İlham Əliyevin kölələri görsünlər. Bu qədər, öpürəm, bağırıma basıram.